Azərbaycanın Qarabağ bölgəsində separatçılara qarşı həyata keçirilən antiterror tədbirləri zamanı gözündən yaralanan hərbiçimizin görüntüləri həm ölkə, həm də xarici mətbuatda geniş yayılıb. Çoxları onu gözündən qan axı-axı gülən əsgər kimi tanıyır. Yarana bilmərəm, <laughs> gözüm gözümə xeyr gəlir. Azərbaycan Milli Elmlər Akademiyasının Folklor İnstitutunun aparıcı elmi işçisi Elyar İslamoğlu hərbiçimizlə danışıb və onun həyat hekayəsinə öyrənib. Qadimiz Quliyev Ceyhun Rəfiqoğlu Salyan rayonunun Xalaç kəndində doğulub. 2012-2015-ci illərdə Cəmişid Naxtivanskı adına Hərbi lisesdə 2015-2019-cu ildə Heydər Əliyev adına Ali Hərbi məktəbdə təhsil alıb. Subaydır. 2020-ci ildə 44 günlük Vətən müharibəsində ön sıralarda döyüşüb. Anti-terror tədbirləri başlayan gündən qanunsuz erməni silahlı dəstələrinə qarşı döyüşə qatılıb. Ceyhun Quliyev hazırda Ağdaş xəstəxanasında müalicə alır. Gözündən, qolundan, sinəsindən və ayağından çoxsaylı qälpə yaraları alıb. Sol gözündəki qälpə çıxarılıb İndi dumanlı görürəm, amma həkimlər deyib ki, müalicə davam etdikcə yaxşılaşacaq, get-getə daha yaxşı görəcəm deyir. Həkimlərdən, tibb bacılarından razılığını bildirən hərbiçimiz müalicəsi bitəndən sonra xidmətə davam edəcəyini, vətəni Azərbaycanın hər zaman təhlükəsizliyini qorumağa hazıram deyir. Sonda onun səhhəti ilə maraqlanan hər kəsə təşəkkür edib. Elyar bəy sizdən xahişim olacaq. Mənimlə maraqlanan bütün ataların, anaların, bacıların, qardaşların əllərindən öpürəm ram onlara salamlarımı, sevgilərimi və sayğılarımı çatdırıram. Allah sizi var eləsin. Var olun.